Salam əziz izləyicilərim. Bugün sizə Zabrat qəsəbəsində çox münasib qiymətə həyət evi təqdim edirəm. Ev Zabrat 1 qəsəbəsində 118 nömrəli avtobus yoluna cəmi 50 metr məsafədədir. 3 otaqlı evdir, qoşadaşdır, kombi xətləri çəkilib, qazı, su işığı, hər bir şəraiti var. Bir sotda tikilib, evin qiyməti cəmi 36.500 manatdır. Real alıcı olarsa, qiymətində də razılaşma mümkündür. Bu isə uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Bu da evin qonaq otağıdır. Evin ümumi sahəsi 90 kvadrat metrdir. Qiymət 36.500 manatdır. Almağa tələsin. Belə qiymətə Zabratda bir dəqiqə yaxşı ev tapmaq mümkün deyil. Buradan Köroğlu metrosuna cəmi 15-20 dəqiqəlik məsafədir. Bu da evin mətbəxidir. Satan da, alan da bu evdən xeyir görən inşallah. Ev yerdən kürsüdə tikilib, indi həyətini də sizə təqdim edəcəm. Evlə bağlı əlavə suallarınız olarsa, buyurub zəng edib məlumat ala bilərsiniz. Sanitar qovşağı da evin həyətində yerləşir. Videomun sonuna da izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.